Vətən müharibəsində iştirak etmiş tələbələrin təhsil haqlarından azad edilməsi ilə bağlı sənədlər hazırlanıb. Bunu Təhsil Naziri Emin Əmrullayev rəsmi Facebook səhifəsi üzərindən pandemiya dövründə təhsil mövzusunda sualları cavablandırarkən deyib. O bildirib ki, bu təkcə Təhsil Nazirliyinin səlahiyyətində olan məsələ deyil. Artıq Vətən müharibəsində şəhid olmuş 35 şəxsin yaxınlarının təhsil haqqından azad edilməsi ilə bağlı məsələ öz müsbət həllini tapıb.